Növbəti sürətimizdə Gəncədə mənzil bazarındakı vəziyyətdən danışacağıq. Son zamanlar qiymətlərdə artım müşahidə olunur. Realtorlar və ekspertlər qiymətlər, bunun səbəbləri və nə qədər davam edəcəyi barədə danışıblar. Gəncədə daşınmaz əmlakın qiymətində ciddi artım bütün kateqoriyadan olan tikililərdə müşahidə edilir. Qiymət 5000 manat civarında bahalaşıb. Digər tərəfdən çox mərtəbəli yaşayış binalarındakı mənzillərin və fərdi yaşayış evlərinin qiyməti sahəsi və yerləşdiyi ərazilərə görə dəyişdiyindən qiymətlər də müvafiq olaraq fərqlənir. Mən hal-hazırda ev alqısı ilə maraqlanıram. Evlərə yaxın düşmək mümkün deyil. O qədər bahalanıb ki, necə deyim, əvvəlkilərə nisbətən az qala yarı-bayarı bahalanıb. O da hər vaxt hər adamın cibinə də uyğundur. Nə ilə əlaqədardır deyə bilmərəm. Hər şey bahalanıbdır, bu məlum məsələdir. Evlər də onlarla bərabər çox bahadır bu dəqiqə. Realtor xidməti ilə məşğul olanlar deyir ki, bahalaşma son 15 gündə xüsusilə diqqətə çarpır. Ən çox tələbat isə bina evlərinədir. Qiymətlər müxtəlifdir. Yəni, əsas bu dəqiqə axın, daha doğrusu, zamatın istədiyi məhləsə bağlıdır, qalam nəlasi, bir də köhnə evlə avtomaqla nəlasidir. Alıcı gəlir, sadəcə o qiyməti gücü çatmır ki, onu nəsə əldə edə bilsin. Kənarlarda da, yəni, safxoz nizamidir, sonra müəyyən ərazi, Gülüstanın üst tərəflərindədir. Müəyyən ərazilər var ki, orada yəni qiymətdə biraz münasibdir. Alıcılıq qabiliyyətindən üst-üstə düşür. Mərkəzdə 2 otaqlı ev 60 min, 62 min. Kənada 50 min, 48 min, azı 15 min, 10 min, 12 min belə mərkəzlə kənada fərqlər var. Müştərilər xüsusilə köhnə binalardakı mənzillərə maraq göstərirlər. Yeni tikilən çox mərtəbəlilərdə isə mənzilləri ipoteka şərtləri ilə almağa üstünlük verirlər. Həyat evləri ilə maraqlananlar az olsa da mövcuddur. Onların da qiymətində qismən bahalaşma müşahidə olunur. Yəni son zamanlar bu o qədər bina evi tikildi ki, bu bina evi məhdud olduğundan, həyat evləri çox tikildiyindən, həyat evlərində qiymət daha əl çatandı, nəinki bina evlərində. Yeni tikilmiş binaların da, yəni müraciət edənlər əsas bu gənc, bu dövlət qulluğunda işləyənlər ipoteka ilə müraciət edirlər. O da ki, onlarda çıxarış olmadığından, mülkiyyətə daxil olmadığından, navastoykaların yəni satışı azdır. Belə də ki, kvadratı 800-də 1200-də kimi, 1300 manata kimi yerindən, təminlənmə mərtəbəsindən, kvadratından asılı olaraq. Ekspertlər ötən ildən başlanan bahalaşmanın davam edəcəyi qənaətindədir. Çünki buna əsas verən səbəblər var. Dövlət Statistika Komitəsinin məlumatına görə 2022-ci ildə ölkənin mənzil bazarında qiymətlərdə harasada 6% artım var. Bu həm yeni tikililər, həm köhnə bina evləri, mənzillər və həyət evlərinə şamil olunur. Hal-hazırda bu proses 2023-cü ilin ilk ayı olmasına baxmayaraq davam edir. Bunun əsas səbəbi kimi ölkədə ipoteka kreditləşməsinin artan məbləği, eləcə də dünyada baş verən siyasi, iqtisadi və hərbi proseslərdir. Belə ki, inflyasiyanın dünyada artım tempi Azərbaycanda da öz təsirini göstərir. Digər tərəfdən Rusiya-Ukrayna müharibəsi həm hər iki ölkədən Azərbaycana gələn və kapitalını daşınmaz əmlaka yerləşdirənlərin sayını artırıbdır. Eləcə də tikinti bazarında bahalaşmaya səbəb olubdur. Bu da əsasən yeni tikilən binalarda mənzillərin qiymətinin artımına səbəb olur. Tendensiya onu göstərir ki, proses hələ bir müddətdə davam edəcək. Evlər və mənzillərlə yanaşı torpaq sahələrinin də qiyməti bahalaşıb. Yerindən asılı olaraq bir sot torpağın qiyməti 5-20 min manat arasında alıcılara təklif edilir. Nərgiz Əhməd qızı, Ramil İmranoğlu, Gəncə.